Ancaq istəyirəm ki, yoldaşım biraz xəstədə ona malicə etdirmək istəyirəm. Bir də bir dəfə olsun uşaqları həkimə aparıb kestirmək. Bir dəfə olsun. 16 yaşı keçib böyük qızım, bir dəfə də həkimə aparıb kestirməmişəm. Böyük balaca qızım da indi 12 yaşı keçib, aparıb göstərə bilməmişəm. Nə xəstəliyim var, nə yoxsa elə bilmirəm. Balaca uşaqdır ki, oğlan uşaq. O da yanaqdan əziyyət çəkir. Onu da aparıb göstərə bilmirəm. Özün sən bağlı bəs. Mən cəhənnəmə yollar alsın. Valla. Onların gələcəyi var. Mən daha ucayı. 40'a geçmişim. Görürsünüz değerli vətənlər. Azərbaycanda belə ailələr var. Azərbaycanda belə ailələr var, hələ ömründə bir dəfə də olsun həkimə getməyib. Görün necə saf, qəlbi təmiz bir qadındır. Görün necə insanlı bir Azərbaycan qadındır. Azərbaycanda bugün həkimlərə gedən, Azərbaycanda ümumiyyətlə xaricdə ən bahalı İsrail həkimlərinə özlərini göstərtirən, bax, Mehriban Əliyeva kimi fahişələrdir. Bugün Azərbaycanda uşağı xəstədir, iki qızım var, bir oğlum var, onları hələ həkimə göstərə bilməmişəm. Amma Azərbaycanda, bax, həkimə də gedən, götün də verdirən Mehriban Əliyevadır. Fahişəlik də eləyən Mehriban Əliyevadır. Həyat qardaş bunlar üçündür, bax, həyat bunun üçündür, Mehriban üçün. Qəhbə Mehriban üçündür həyat qardaş. Aşağı təbəqə Azərbaycanda yoxdur. Yoxdur qardaş, məhv olubdur. Görün, adam videoya baxıb, içindən Mehribana ağır söyüşlər söymək gəlir. Başa düşürsünüz. Bu nə deməkdir, qardaş? Azərbaycanda bir xanım özünü, uşaqlarını həkimə aparmağa gücü yoxdur, imkanı yoxdur. Ancaq həyat, kayf, bax, bu qəhbə Mehriban üçündür. Bir də bunun o qəhbə şalaba, divara işləyən qızlar üçündür, vəssalam. Həyat bundan ibarətdir, qardaş. Soxun belə həyata, soxun Mehriban Əliyevə, sənin ağzına soxun ki, ancaq bu həyatı ancaq siz yaşırsınız. Sən, petox narkoman ərin, bir də qəhbə qızların həyatı ancaq siz yaşırsınız da. Həyat ancaq sizin üçün yaradılıb da, eləmi? İsrailə gedirsiniz, Amerikaya gedirsiniz, Türkiyə gedirsiniz müalicəyə. Bəs bu, sabahda bu uşaq var ya, oğlu yanıq dedi, nə dedi? Sabah 18 yaş tamam olan kimi gəl tutqularından apar, denən vətənə xidmət elə. Sənin götünü qayırmağa aparmaq lazımdır, Mehriban Əliyeva. Sənin o dağılmış götün var ya, o mozqası qaşmış. Sənin o götünü dağıtmaq lazımdır, Mehriban Əliyeva. Sən çünki qəhbəsən. Qəhbəni də götün dağıdıblar. Fahişə Mehriban Əliyeva. Həyat ancaq sizin üçün olmalıdır. Niyə Azərbaycan vətəndaşı həkimə getməməlidir, hə? Və bu gün Azərbaycanda nə qədər belə ailələr var, hə? Niyə ancaq bu həyatı siz yaşamansınız, hə? Başqa insanların yaşamağa layiq deyilmi? Qəhbə, ayaq ağzından alan Preşmandovka, Şalava Mehriban Əliyeva. Ona görə oturun fikirləşin, ay millət. Həyatı özümüz bunlara yaşatdırmaya şərait yadırıq. Başa düşsən, bax, bunlar yaşamalıdır. Özümüz qəbul eləmək ki, milyardları bunlar yeməlidir. Ən bahalı klinikalara bunlar getməlidir, özlərini yuxulatdırmalıdır. Həyat, bax, bu qəhbə Mehriban olmalıdır, onun qəhbə ağzından alan şalaba qızlar nə olmalıdır? Vəssalam. Həyatımızı özümüz seçmişik belə. Qul həyatı, kölə həyatı.